çok özne məxsus şekilde ifa edir Ulundar bu mahnının. Maraqlı bir yanaşması var. Həqiqətən də bu cür elə kəlməsini özne məxsus deyir. Bu cür səmimiyyətlə insanların qəlbində tax qurmağı bacarmışdı. Biz danışırıq Ulundar'ın bütün sahələrə verdiği töhfələrdən ki, ötən saatin sonunda qonaqlarımızla da danışdıq. Onun təhsil sisteminə verdiği ən böyük töhfə məhz Azərbaycan əlifbasının yaradılması idi ki, kirli əlifbasından biz Latin əlifbasına keçdik. Ümumiyyətlə, Azərbaycan dili məsələsi. Mən çox yaxşı xatırlayıram, bilmirəm, sən yadına gəlir. Mən uşaqda olsam, o zaman Azərbaycan televiziyasında izləyirdim. O ziyalıları, yazışları, şairlərimizi yığmışdı bir araya və qərar verilməli idi. Azərbaycan dili olsun, dövlət dili, yoxsa türk dili, Azəri türkçəsi, bu haqda mübahisə dilemalar var idi və yekunda bildirildi ki, bax hələ dilimiz Azərbaycan dili, dövlətin adı Azərbaycan dili, dilimizin adı Azərbaycan dili kimi olmalıdır və yeni yetişən gənclik, yeni yetmələr, uşaqlar, hansı ki biz deyirik ki, gələcək bizim uşaqlarımızda da onlar bu irsi, bu fəaliyyəti bilməlidirlər. Bax, indi paytaxt məktəblərindən birinə bağlanan əməkdaşımız. Bəli, əməkdaşımız Billurə paytaxt məktəblərindən birindədir və ilk dərs elə Ulundərə həsr olunub. O, bizi bu barədə daha yaxından tanış edəcək. Sabahın xeyir olsun, Billurə. Buyur, söz səndədir. Salam, sabahınız xeyir olsun Tofiq Aidə. Sizi və hazırda Azərbaycan televiziyasını teleseheri izləyən hər kəsi salamlayırıq. Bəli, bugün 12 dekabr Ulu Öndərin vəfatının 19-cu ili tamam olur. Bir xalq üçün, bir dövlət üçün tarixi şəxsiyyət yetişdirmək o qədər də asan bir proses deyil. Amma Heydər Əliyev məhz bu xalqın içərisindən çıxmış tarixi şəxsiyyət oldu və gün gəldi ki, məhz bu xalqın içərisindən çıxdığı üçün də elə bu xalqın xilaskarına çevrildi. Biz xilaskar sözünü əbəs yerə demirik. Çünki Heydər Əliyev Azərbaycanda hakimiyyətə gələndə vəziyyət sosial cəhətdən bərbad idi. Eyni zamanda vətəndaş qarşı durması mövcud idi və bundan başqa iqtisadi çöküş dövrünü yaşayırdı. Eyni zamanda ikili standartlar mövcud idi və bu mövcud vəziyyətdə də dünyada bir artıq müvazinətini itirmiş vəziyyətdə idi Azərbaycan. Ancaq xilaskar olaraq Heydər Əliyev hakimiyyətə gəldi və xalqı düşdüyü bu çətin vəziyyətdən çıxarmağı bacardı. Biz, bəli, sizin qeyd etdiyiniz kimi hazırda paytaxt məktəblərindən birində daha dəqiq desə 239 nömrəli tam orta məktəbdəyik və bir çox sahələrdə demək olar ki bütün sahələrdə Heydər Əliyevin izi var. Eyni zamanda da təhsil sahəsində. Biz bugün məktəblərdə Heydər Əliyevlə bağlı keçirilən dərslər, eyni zamanda hansı formada tədris olunur, bax bunu sizinlə tanış eləyəcək. Bizə daha ətraflı məlumatı isə məktəbin tarix müəllimi məlumat verəcək. Salam, sabahınız xeyir olsun. Özünüzü təqdim edin. Mən Məmmədova Dürdanə, 239 sayılı orta məktəbin tarix müəlliməsiyəm. Bugünkü bizim Heydər Əliyevin ümumilli ümumilli liderimiz Heydər Əliyevin anım günündə bizim bugünkü mövzumuz Heydər Əliyev Azərbaycan dövlətçiliyi mövzusudur. 1993-cü ildə qurtuluş hadisələrindən sonra məhz Heydər Əliyevin hakimiyyətə yenidən gəlişi, qayıdışından sonra Heydər Əliyev Azərbaycan dövlətini qorumaqla yanaşı o quruculuq işlərinə başladı. Azərbaycan Respublikasını yenidən qurdu. Ölkənin iqtisadi, siyasi, ideoloji sahədə bütün strategiyalarını müəyyənləşdirdi. Heydər Əliyevin fəaliyyəti Azərbaycan üçün nə qədər ki, mən inanıram ki, nə qədər ki Azərbaycan Respublikası var, Heydər Əliyev də həmişə Heydər Əliyev olacaq. Çünki Heydər Əliyevin qurduğu, məhz yaratdığı onun strategiyasının əsasında ölkəmiz inkişaf edir. Biz bugünkü günümüz üçün Heydər Əliyevə minnətdarıq. Heydər Əliyevin hakimiyyəti dövründə elə biz bugünkü dərslərdə məhz vurğuladıq Azərbaycan Respublikasının konstitusiyasını, 95-ci ildə qəbul edilmiş konstitusiyamızı. Bu Heydər Əliyev siyasi yaradıcılığının məhz şah əsəridir Azərbaycan Respublikasının konstitusiyası. Çünki bilirsiniz, müstəqillik qazandıqdan sonra ölkəmizin inkişaf yolunu məhz bu konstitusiyaya ilə müəyyənləşdirdi. Heydər Əliyevin dövründə qəbul edilmiş bu konstitusiya və məhz 95-91-ci prezidentliyi dövründə Azərbaycan Respublikasının hüquqi sahədə böyük quruculuq işləri həyata keçirildi. Bax, üzr istəyirəm, burada hazırda dərslərdə gördüyümüz kimi videolardan da istifadə olunur. Hansı formada tədris olunur şagirdlərə? Şagirdlərə məhz Heydər Əliyevin birinci rəhbərliyi 69-82-ci illərdə Azərbaycan SSR-dəki rəhbərliyi dövründə, ondan sonra 93-cü ildə
yenidən ikinci dəfə hakimiyyətə gəldiyi dövrdə 93-98 və 98-2003-cü illərdəki rəhbərliyi dövründə Heydər Əliyevin bütün fəaliyyətini biz bugün çalışırıq ki, şagirdlərə çatdıraq və yəni Heydər Əliyevin yenə deyirəm ki, biz tək bugün yox, biz bütün hər gün bütün sahələrdə biz Heydər Əliyevi həmişə anırıq. Yenə də deyirəm ki, bir də təkrarlayıram ki, nə qədər ki Azərbaycan var, məhz Heydər Əliyev də həmişə bizim yaşayacaqdır. Heydər Əliyevi biz həmişə anacağıq. Təşəkkürlər, bəli, hörmətli tamaşaçılar. Qeyd edək ki, həqiqətən də Ulu Öndərin diqqət qayğı göstərdiyi sahələrdən biri də təhsil idi. Hansı ki, biz görürdük ki, onların videolarında da məktəblərdə şagirdlərlə ünsiyyəti necə bir sevimlisinə çevrilmişdi dahi şəxsiyyət. Eyni zamanda biz uşaqlardan da öyrənmək istəyirik ki, bax, hansı fikirlər var, mən əminəm ki, bugün üçün özəl olaraq hazırlaşıblar, şeirlər səsləndirəcəklər. Bir neçəsini mən sizdən eşitmək istəyirəm. Salam, sabahınız xeyir olsun. Salam. Kameraya çevirilə zəhmət olmasa. Aha. Nə hazırlamısınız bax bu gündən bağlı? Mən öz fikrimi şeirlə ifadə etmək istəyirəm. Vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər addımında uzağı görən gözüdür xalqının Heydər Əliyev. Millətin adını yüksəkdə tutan, imzasın əbədi tarixə atan, düşdüyü bəladan qurtuluş tapan millətin gözüdür Heydər Əliyev. Təşəkkürlər. Digər bir şagirdimizdən də soruşmaq istəyirəm. O da şeir hazırlayıb səhv eləmirəmsə. Zəhməti ilə dirçəltdi yurdunu, gücləndirdi yenilməyən ordunu. Ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi, vətən ucalsın. Oğullar düşmənləri dağlasın. Analar gözünü sevincdən ağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Təşəkkürlər, bəli, hörmətli tamaşaçılar. Qeyd eləyək ki, məktəblərdə təkcə bu məktəbdə deyil, eyni zamanda digər məktəblərdə də məhz birinci dərslər Heydər Əliyevin Ulu Öndərin yaradıcılığına, fəaliyyətinə həsr olunacaq. Qeyd eləyək ki, Ulu Öndərin ən böyük amalı, ən böyük arzusu nə idi? Dağlıq Qarabağın işğaldan azad olunması və onun bu arzusu 2 il əvvəl Ali Baş Komandan İlham Əliyevin, eyni zamanda qüdrətli Azərbaycan ordusunun istəyi ilə gerçəkləşdi. Bəli, hörmətli tamaşaçılar, bizim hazırda məktəbdən çatdıracaqlarımız bu qədər. Söz sizdədir. Təşəkkür edirik, Bilura. Bəli, biz elə bugün Azad Azərbaycanda, Bütöv Azərbaycanda məhz Ulu Öndər Heydər Əliyevdən danışırıq. Onun gördüyü böyük işlərdən danışırıq. Azərbaycanın tarixi də, mədəniyyəti də, iqtisadiyyatı da elə birbaşa Heydər Əliyevin adı ilə bağlıdır. Hansı ki, o hakimiyyət